Sağlamlığının qeydinə qalan hər kəsi bu Cümhuriyyət bayramında salamlayıram. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərimizə Baku City Hospitalın urolog-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-69-92 həkimin əlaqə nömrəsidir. Böyrəklərinizdə daş varsa və ondan pulsuz qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta ilə Baku City Hospitalda bu əməliyyatı icra edə bilərsiniz. İndi isə keçid edək, Cümhuriyyət bayramında Səhiyyə Nazirliyinin qurulması tarixi ilə bağlı bir maraqlı məlumata. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması yalnız xalqımız üçün deyil, bütün türk-müsəlman dövlətləri üçün önəmli, vacib tarixi hadisə idi. Cümhuriyyət dönəmində Azərbaycanın yaradılması sadəcə xalqımızın bir sıra sahələrdə yüksək nəticələr əldə etməyi ilə deyil, həm də dünya tarixində maraqlı dövlət idarə etməsi ilə yadda qaldı. 1918-ci il, may ayının 28-də İstiqlal bəyannaməsi qəbul edildi. Bəyannamədə belə deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyət haqqına malik olduğu kimi, Cənubi-Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan da tam hüquqi müstəqil dövlətdir. Azərbaycan Xalq Cümhuriyyəti bir çox sahələrdə olduğu kimi, eyni zamanda səhiyyə sahəsində də yeniliklər etməyə başladı və 17 iyun 1918-ci ildə ilk dəfə dövlətimizdə Səhiyyə Nazirliyi yarandı. Səhiyyə Nazirliyinə isə 1903-cü ildə Xarkov Universitetini, tibb fakültəsini bitirən, ixtisasca cərrah olan Xudadad bəy Rəfibəyev nazir kimi təyin edildi. Bundan sonra nazirliyin 5 əsas şöbəsi yarandı. Şəhər və məhkəmə tibbi şöbəsi, tibbi statistika, əczaçılıq, kənd səhiyyəsi baytarlıq və sanitariya şöbələri. Və 1918-ci ilin iyunundan etibarən Azərbaycan Cümhuriyyətində bütün tibbi xidmətlər pulsuz oldu. Və bu, dünya tarixində də çox az ölkədə yerinə yetirilən bir məsələ idi. Bir çox yeni müalicəxanalar, o vaxtlar xəstəxanalara belə deyirdilər. Tibb məntəqələri açılır, dərman ambarları, laboratoriya binaları tikilir, lazımı avadanlıqlar alınır. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay fəaliyyət göstərməyinə baxmayaraq, əhaliyyə xidməti yaxşılaşdırmaq, epidemiyalara qarşı mübarizəni gücləndirmək üçün hər tərəfli planlar işləyib hazırlayır. Yeni qərarlar qəbul edilir və bu qərarlarda ən vacib olanlardan biri də əhalinin sağlamlığının qorunması üçün lazımi tədbirlərin həyata keçirilməsidir və yeni layihələr çərçivəsində kənd yerlərində xəstəxanalar, ambulatoriyalar, felçer məntəqələri qurulur. Yeni tibb ocaqlarının bünövrələri qoyulur. Dövlət aptek ambarı yaradılır və bunun yanında da laboratoriyalar. Hansı ki, bu laboratoriyalarda bir çox məhkəmə ekspertizaları həyata keçirilməyə başlayır. 1920-ci ilədək artıq Azərbaycanda 353 həkim, 450 orta tibb işçisi, 1123 yerli xəstəxana var idi. Səhiyyə Nazirliyinin əczaçılıq şöbəsi dərman preparatlarının alınmasını öz əlində cəmləşdirmişdi. Bakıda dövlət apteki və onun nəzdində dərmanların, bakterioloji preparatların, müalicə zərdablarının hazırlanması və tibbi məhkəmə müayinələrinin aparılması üçün analitik laboratoriya təşkil olunur. Eyni zamanda Bakıda yeni şəhər ambulatoriyaları 9 aptek işə başlayaraq xəstələrə tamamilə pulsuz xidmət göstərirmiş. Düşünürəm ki, bu şanlı tarixi yenidən yadınıza salmaq və bilməyənlər üçün bu bilgiləri izah eləmək, danışmaq həddindən artıq vacibdir. Çünki müstəqillik tariximiz kökümüzdür. Kökümüzü bilməliyik ki, daha möhkəm dayanaq. Bir daha müstəqilliyin mübarək Azərbaycan. Artıq bir neçə dəfə xəbər vermişdik ki, mayın 27-sindən etibarən bütün dünyanın səhiyyə ilə bağlı rəsmiləri bir məkanda toplaşacaq. Səbəb isə qarşıdan gələcək virusların, pandemiyaların qarşısını almaqdır. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin əməkdaşları da hazırda həmin assambleyadadılar və şəxsən cənab nazir Teymur Musayev də həmin tədbirdə iştirak edib detallara baxaq.
Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevrə şəhərində yerləşən mənzil qərargahında mayın 27-sində Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyasının açılış mərasimi keçirilir. Bu ilki Səhiyyə Assambleyasının mövzusu bütün səylər sağlamlıq naminə hər kəs üçün sağlamlıqdır. Azərbaycan Respublikası Assambleyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. 77-ci sessiya çərçivəsində Ümumdünya Səhiyyə Assambleyası 2025-2028-ci illər üçün iş proqramının layihəsini, vərəm və poliomielit xəstəliyinin aradan qaldırılması strategiyasını, diqqətdən kənar qalan tropik xəstəliklərlə mübarizə üzrə yol xəritəsi, dəyişən iqlim şəraitində sağlamlığın qorunması tədbirləri və digər aktual məsələləri nəzərdən keçirəcək. Ümumdünya Səhiyyə Təşkilatının əsas illik forumuna dəvət olunan 194 dövlətin nümayəndələrinin diqqəti, həmçinin pandemiyanın qarşısının alınmasına dair saziş üzrə 2021-ci ildən davam edən işlərə yönələcək. Qeyd edək ki, Ümumdünya Səhiyyə Assambleyasının sessiyası çərçivəsində Səhiyyə Naziri Teymur Musayevin plenar iclasda çıxışı, təşkilatın üzv ölkələrinin səhiyyə nazirləri ilə iki tərəfli görüşləri və digər işçi tədbirlərinin keçirilməsi planlaşdırılır. Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası iyunun 1-də yekunlaşacaq. Qeyd edək ki, Səhiyyə Assambleyası Ümumdünya Səhiyyə Təşkilatının siyasətini müəyyən edən ali qərar qəbul edici orqanıdır. Verilişlərimdə qonaq olan həkimlərə bu sualı hər zaman verirəm və cavablar daim bir-birindən fərqlənir. Bəzi həkimlər deyir ki, ağır ölümcül xəstəlikləri olan insanlara bunu demək olmaz, gizlətmək lazımdır. Bəziləri isə deyir ki, mütləq insana ölümü ilə bağlı xəbəri vermək lazımdır, çünki bəlkə müəyyən arzuları var, həyata keçirməlidir. Bu barədə siz nə düşünürsünüz? Şərhlərdə yazın, mənə çox maraqlıdır. Amma baxaq görək, Baku City Hospitalın radioloqu bu haqda nə düşünür və xərçəng xəstələrinə həqiqi diaqnozu olduğu ağırlığı ilə pasientlərə demək lazımdır, yoxsa yox, sualın cavabını dinləyək. Mən xəstəyə diaqnozu olduğu kimi deməyin tərəfdarıyam, çünki bu zaman nəticələr daha müsbət olur. Kimdənsə həqiqi xəstəliyi gizlətmək daha ağır fəsadlar törədə bilir. Bu sözləri Baku City Hospitalın radioloqu Sevinç Musayeva Səhiyyə TV ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor proqramında müsahibə verərkən deyib. Mən xəstəyə öz xəstəliyini deməyin tərəfdarıyam. Niyə? Baxın, əziz xanımlar, əziz dinləyicilər, xəstə özü öz xəstəliyini biləndə onun daha çox yaxşı proqnozu müsbət olur, nəinki bilməyəndə. Çünki mübarizəyə qoşulur. Tamamilə doğrudur, çünki nə qədər də gizlətsən, adam qapalı bir ortamda bu müalicəni almır. Adam xəstəxanalara gedir, hospitallara gedir, xərçəng xəstələri istər təməldə gəl, kimoterapiya alacaqsa, bu bir onkoloji bölməyə gedir, kimoterapiya bölümünə gedir. Google-a yazacaq adını, diaqnozu. Mən niyə onkoloqlar olan, kimoterapevtlər olan, xərçəng xəstələrinin müalicə edən həkimin yanındayam? Birinci növbədə bu sualı özünə deyil, ətrafına deyəcək, ya da ki, ilk diaqnozu qoyun bizə deyəcək ki, niyə məni xəbərdar eləmirsiniz? Niyə məni balaca bir uşaq roluna qoyub, hə, sən heç nəyi bilmə, gözü qapalı apara bilmərik, biz onu bağlı bir çərçivədə otağa salıb müalicəni apara bilmərik. Bundan əlavə, hər insanın arzuları var. Ağır xəstələri son arzularını yerinə yetirmək haqqından məhrum etmək yanlışdır, deyə Sevinç Musayeva fikrini tamamlayıb. Ölkəyə, vətənə və ən vaciblərindən biri də ailəyə yararlı olmaq üçün, faydalı olmaq üçün ən vacib hal təbii ki, sağlam olmaqdır. Sağlamlığınızda problemin olub-olmadığını müəyyən hansısa bir analizlərdən necə bilmək olar? Bu barədə Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov danışıb, birlikdə həkim izləyək. Hər bir şəxs CD-yə çıxarkən onun rənginə mütləq fikir verməlidir. Əgər CD-niz sarı rəngdədirsə, hər şey tamamilə normaldır. Bu, günlük maya qəbuluna nasılı olaraq bir az açıq və ya tünd rəngdə ola bilər. Bu sözləri Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov sağlam olunaza danışarkən deyib. O bildirib ki, CD-in rəngi qırmızı olarsa, təcili olaraq uroloqa müraciət etmək lazımdır. Çünki CD-də qan olmuş ola bilər. Bu, əgər az miqdardadırsa, CD-in rəngi qırmızı
olur. Daha ciddi qanlamadırsa, bu zaman sidikdə qan laxtaları da müşahidə olunur. Bu da o deməkdir ki, artıq böyrəkdə və ya sidik axarında hansısa problem var. Həkim qeyd edib ki, sidikdə qan müxtəlif səbəblərdən ola bilər. Bura iltihabi xəstəliklər, sidik çıxarıcı yolların travması və digər səbəblər daxildir. Bizi ən çox narahat edən problem isə böyrək və sidik axarının onkoloji problemləridir. Bu zamanda ən çox gördüyümüz problem sidikdə qanın görünməsidir. Erkən diaqnostika həyat qurtarır deyə, əgər sizin də sidiyinizdə qan varsa, təcili şəkildə həkimə müraciət edin. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 mobil nömrəsinə zəng edin. Pendirin tərkibində insanı asılı eləyən maddə olduğunu bilirdinizmi? Ekranda gördüyünüz bu xanım o qədər pendirə aludə olub ki, hazırda müalicəsi üçün həftəyə 6000 dollar pul ödəyir. Çalışın heç bir şeyə və heç kimə, ən vacibi də budur, aludə olmayın, çünki ən vacibi özünüzün fiziki sağlamlığıdır. Mütəmadi pendir yemək istəyi gənc qıza baha başa gəlib. Amerikalı qadın pendir asılılığından müalicə olunmaq üçün reabilitasiya mərkəzinə getməyə qərar verib. Belə ki, Adela Kohab pendirə olan güclü asılılığını 2018-ci ildə hiss edib. Həftədə 5-6 baş pendir yeyib. Bu qeyri-adi asılılıq nəticəsində Adela 20 kg çəki alıb. Eyni zamanda o, 5 ay ərzində menstruasiyadan kəsilib və 2-ci tip diabet xəstəliyi riski ilə üzləşib. Qeyd edək ki, Adela müalicə üçün həftə də 6000 dollar ödəyir. Alimlərin sözlərinə görə pendirin tərkibində kazein adlı xüsusi bir protein var və o tiryak effektinə sahib olduğu üçün asıllıq yaradır. Ona görə də pendir istehlakınıza nəzarət etməyiniz vacibdir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərə Baku City Hospital-ın baş sponsorluğu ilə baxdınız. Bir daha Müstəqillik günü münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Qoy azadlığımız daim olsun. Yer kürəsi var olduqca Azərbaycan azad dursun. Sizinlə mən edim Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.